kuşlarına, her gönlüne bir bahar. Gelsin dostlar, tanışlar. Akşam görüşleri. Akşam görüşleri. Gelsin deli kuşlar, akşam görüşlerine. Gelsin deli kuşlar, akşam görüşlerine. Akşam görüşlerine. Mikrofon önünde verilişin müellifi Rafail Hüseynov. Akşamınız hayır, hürmetli dinleyiciler. Bugünkü verilişimizi unutulmaz bestekarımız Rəşid Nəsiboğluna həsr eləyirik. Hər dəfə onu düşünürkən, ilk olaraq gözlərimizin önünə bir sahil gələcək. Ləpə döyən, axşamüstüdür, qürub vaxtı. Bir cavan düşüncələr içində dənizin dipsiz dərinliyinə, üfüklərin sonsuz genişliyinə baxır. Səhər yox, dan yeri qızaran vaxt yox, məhz qürub çağıdır. Çünki səhərdə ümid çoxdur, yeni sabahlar çoxdur. Sahildə dayanıb düşünən o cavansa, gələcək yox, keçmiş haqqında düşünür. Arxada qalan ömür, ötüb keçənlər barədə. Sözləriylə, ruhuylə, kiminsə nəzərində o nəğmə bəlkə də bir məhəbbət şərqisidir. Amma hər dəfə həmin məşhurdan məşhur mahnını dinləyəndə mənim içərimdən keçən ilk nigaran hiss bu olur ki, o sahildə tənha dayanıb fikrə dalan insan, istəklisinin yolunu gözləyən, xiffətini çəkən bir sevəndən daha əvvəl elə Rəşidin özüdür. Axı Azərbaycanın istedadla dolu balası, musiqiyə elə bir dərya kimi baxan və bu əngin dənizdə hələ on illərcə ən uzaq sahillərə doğru üzməyə hazır olan, çox-çox bəhrələr verməyə qadir Rəşid Nəsiboğlunun yolu belə erkən qırılmasaydı, hələ o nələr doğura bilərdi. Onun özündən sonrakılara yadigar qoyacağı gözəllik dünyası indikindən 5 qat, 10 qat artıq geniş olardı. Neyləməli, qismət beləymiş, yazı beləymiş. Bu yol yarımçıq qırılmalıymış. Rəşid Nəsiboğlu o məşhur olacaq nəğməsini yazanda isə hələ əbədi ayrılıq sanki lap uzaqlardaydı. Sən demə, bizə belə gəlirmiş. Rəşid isə hər şeyi görürmüş, duyurmuş. Və ona görə də limanda məncə Rəşid Nəsiboğlunun ən əvvəl öz taleyini düşünərək yazdığı bir ayrılıq nəğməsidir. Bir səhər, bir liman, sən idin bir də mən. Sən getdin, tək qaldım, bir liman, bir də mən. Sən getdin, tək qaldım, bir liman. Bir de mən. O günden göy sular, göy nəğmən oxudum. O günden ürəyim limanda uyudu, o günün ürəyi limanda uyudu. O geyim-kecimi ilə, həyata baxışları ilə, yaşam tərzi ilə sırf müasir bir insan idi. Ancaq o içəri şəhərdə böyümüşdü və qəlbində yurdunun dünəni, xalqının tarixin dünənlərində qalan şanlı keçmişi həmişə dipdiriydi. Bir nəbs kimi daim vururdu. Ona görə də Rəşid Nəsiboğlu bir insan kimi davranışlarında da, bir bəstəkar olaraq yaradıcılığında da ömrü boyu keçmişlə bugünü və sabahı qovuşduran oldu.
çok filmlere musikler yazıp. Onlardan biri de 1984 yılda Büyük Resul Rıza'nın Kız Galası şiir hikayetine çekilmiş filmdi. Bu film bütövlükte bir şiir kimidi. Resul Rıza Kız Galası'na, Azerbaycan'a, tarihimize sevgisini sözle ifade edipse, Reşit Nesiboğlu bu yaşantıları musikiye çevirmeyi bacarıp. Ve hemen tepeden dırnağa milli olan musiki muasirlikle çağlayır. Dinledikçe esirler şahidi Kız Galası'nı da görürsen, 20. yüzyılın içerisinden 21. ve daha sonraki esirlere ucalan Kız Galası'nı da. Məhz bu yazı ve ifade tərzi elə Rəşidin üslubu, yaradıcı mahiyyeti deməkdir. Dünənə bağlılıq, köklərin üstündə dikəlmək və sabaha ünvanlanmaq, gələcəyinki olmaq. Bu axşam Rəşid Nəsiboğlunu anırıq. Körpümüz həm yadigar səslər olacaq, həm də bugünün içərisindən onu xatırlayan sevənləri. Əvvəlcə Rəşid Nəsiboğluya qəlbən bağlı olmuş, onunla birgə neçə mahnını işləmiş şair Malik Fərruxun yadigar söhbəti. Mən Rəşid Nəsiboğlu ilə tanış olanda artıq Rəşid Nəsiboğlu sənət aləmində geniş tanınırdı. Xüsusilə o vaxtı, deməli 60-cı illərin axırı, 70-ci illərin əvvəlləri Rəşid Nəsiboğlunun Azərbaycan telefilmində çəkilmiş bu sənətli filmlərə yazdığı musiqilər geniş şöhrət tapmışdı. Hər yerdə o musiqilər verilirdi tez-tez, radioda, televiziyada. Yəni bir bəstəkar kimi artıq o öz sözünü deməyə başlayırdı və o vaxtlarda biz tanış olduq. O nəysə həmişə qeyri-adi, mahnının özündə də qeyri-adilik istəyirdi. Məsələn, onun ilk təhliflərindən birini mən xatırlayıram. Dedi ki, Molla Nəsrəddin lətfələri əsasında mahnılar yazaq. Düzü, o Molla Nəsrəddin lətfələrini nəzmə çəkmək, onu musiqiyə uyarlı şəkilə salmaq çətin məsələ olsa da gənclik illərimiz idi. Yəni, sənətə böyük həvəsimiz vardı. Birlikdə bu işə başladıq. Sonra mən deyim ki, uğurlu mahnılar vardı. Sonra onu Mirzə Babayev ifa elədi. Rəşid Nəsiboğlu ilə başqa mahnılar da yazdıq, bir yerdə işlədik və elə bu yaradıcılıq münasibətləri bizim dostluğumuza çevrildi. Bir insan kimi, mən onu elə xatırlayıram, çox belə bir yerdə dura bilmirdi. Həmişə qaynar bir adam idi. İstər dostluqda, istər yaradıcılıqda, həmişə nəsə təzə bir iş görmək istəyirdi. Amma çox təəssüf olsun ki, onun həyatı ilə gətirdi ki, o öz arzularını həyata keçirə bilmədi. İndi yenə də bir təskinlik var ki, Rəşid Nəsiboğlu çox gənc getdi aramızdan, amma onun elə özünə məxsus, elə mahnıları var ki, mən inanıram ki, o Rəşidi həmişə yaşadacaq. Rəşid Nəsiboğlu ilə bizim, mən deyərdim ki, bəlkə də indi uğurlu mahnımız bu ilin dünyasıdır. Ürək yaşamaqdan doydum deməz ki, təzə il öpüşək gözlərimə bax. Nur dolu sevinci kim istəməz ki, yağ ayqar üzümə gözlərimə yağ. Bəlkə də ulduzların ömrü bir ündür. Bəlkə də ulduzlardır əli belə. Bəlkə də ulduzların ömrü bir ündür. Bəlkə də qar yağır, sanki ulduzlar yağır, qonur kibirlərimə saçıma qonur. Bir gün necə qar yağır, sanki ulduzlar yağır, qonur kibirlərimə saçıma qonur. Bir
gün nece kar yağır, sanki kuzular yağır, donur kipriklerime saçıma donur. Bu ise daha bir yadigar söhbetti. Estrada ifaçılık tarihimizin en uca zirvelerinden olan Rəşid Nəsiboğlu'nun mahnılarını heç kimin bacarmayacağı misilsiz ustalıkla ifa eləmiş Mirzə Babayev. Hərdən bir mənə elə ata da deyirdi. Dedi ki, Cüzar Afaçıya, papaça, bir buna kulağı eskinen. Bəhnəcəsə çaldı, ürəyim başladı güpuldamağa. O kadar güzel, o kadar ince, o kadar nazik mahniydi ki dedim ha bu nedir? Bunun sözleri ardından geldi çıkıyor. Dedi tap. Seslerinde gam keder uçar. Karlar son payızdan ilkin bahara kadar uçarlar son payızdan ilkin bahara kadar. Bu isə Rəşid Nəsiboğlunun ən əziz övladı olan İrsin yarandığı ilk çağlardan onunla yanaşı olmuş məsləkdaşı, silahdaşı, ürəkdaşı, Azərbaycanın əməkdar mədəniyyət işçisi Sidqi Mustafayev ilə söhbətimiz. Sidqi müəllim, 1976-cı ildə siz cavan oğlan idiniz, yenə cavan oğlansınız cavan oğlan olmağına, amma belə zarafat 40 il keçib. İrs gəldi çatdı 40 yaşına. İndi bu 40 illik bir hündürlükdən baxırıq da o tərəfə. Necə yaranırdı, nə görürsüz orada bu 76-cı ildi, İrsin yarandığı günlər? Qayda ora. 1976-cı ildə Rəşid, bir yerdə biz oxuyurduk konservatoriyada. Siz kimdə oxuyurdunuz konservatoriyada? Mən Seyid Usamovda, Əhməd Başxanovda muğam müəllimi. Mən onlarda oxumuşam. Rəşid də orada idi? Rəşid oxuyurdu, konservatoriyada Hacıyevin yanında oxuyurdu. O bəstəkarlıq oxuyurdu, mən xalq çalğı alətləri şöbəsində oxuyurdu. Bəs tanışdığınız ünsiyyətiniz necə yaranmışdı? Ünsiyyət tərəf ondan qabaq yaranmışdı. Mən 4 nömrəli musiqi məktəbində müəllim işirdim, tardan dərs edirdim. O da 4 nömrəli musiqi məktəbində işləyirdi, nəzəriyyədən dəstəyirdi. Biz belə həməşə tənəfüslərdə çıxırdı bayraq, gördüm bu çox belə istiqanlı adamdır. Elə oldu ki, biz yaxınlaşdıq, elə oradan biz hanış olduk. Hanış olduq və başladık folklordan daşmağa. Sonra mənim bir də ansambul vardı o vaxt. 1976-da qaba. Adı Təravət idi. Mən dedim onu gəyirəşir, mənim bir ansamblum var, təravət. Bəlkə burada gəlib zapis edirik, hərlik, biz o ansamblum təşkil edənik gibi. Deyir, Allah yaxşı olur, bəs bugün gələrim. Hələ deyən kimi ona bugün, o gündə gəldi, özü ilə şey götürdü, Elxay Həzadı. Ona bir an mahlum məşgəl edik. Bubusu günü çağırdı bizi Suziyə. Suziyə gələrdən sonra o mahlını biz zapis edirdik. Sonradan o Flora xanımla məşgəl edirdi çox vaxt. Sonra Elmir Rəhimovla məşgəl edirdi. Bunların belə mahnılar yazırdı. Onun çox mahnıları vardı. Ancaq bu 76-cı ildən sonra İrsiki başladı. Bunların hamısını qoydu bir qalığa. Heç nə eləmir. Ayrıca git mahnıları yaz. Sən bəstəkarsan, əla bəstəkarsan. Dedi, əldə danışırsan. Bu bəstəkarlıqda yaxşı şeydir. Mən bu ilə istifadə edeceğim. O başladı folklordan. Sizdən başqa kim vardı? Rəşid idi, siz idi. Başqa kimləri cəlb eləmişdi bu işə? Başqa adamlar vardı. Ancaq bəsikalar deyildi. Rəssamlar idi.
Ressamlarla çok oturdu. Kimindi ressamlardan? Alek İbrahimov, Fuat Başhanov. Rəşid nə danışırdı o vaxt? Məsələn, o ansambl ki, hələ yox idi da ortalıqda. Bax, deyir, necə təsəvvür edin? O vaxtda belə dövr idi ki, Azərbaycanda çoxlu ansamblər vardı, yaranmışdı. Və xalq çalğı alətləri, ansamblları çox idi. Məsələn, Əhməd Bakıxanovun ki, var idi, o köhnədən vardı. Sonra Baba Salahov vardı, Əli Ağa Quliyevin vardı. Bu ansamblər çoxluğunda nə deyirdi? Bax, mən necə eləyəcəm ki, onlara oxşamayacaq? Necə gördün? Necə təsəvvür edirdi onu? Bax, onun üçün mən ona belə bir təklif verdim ki, eşit mənim, onda biz alətlər yığmaq lazımdır. Alətlər, belə alətlər yığmalıyıq ki, bak kitablarda var, görürük bir. Bu alətləri heç biri çıxartmırlar ortaya. Bunların səslənməsi tamam başqadır. Mən dedim ona, gəl bu alətləri tapaq, sonra ansambl başlayaq. Dedi ki, lab yaxşı olar, necə eləyək bunu? Bir neçə gün keçəndən sonra dedim ki, eşit mənim, mən toya getmişəm, 3-4 toya. Yaxşı pul qazanmışam. Mən gedirəm, o alətləri tapım. Əhmədxan Bakıxanov sizə muğamdan dərs evinə gedib gəlirdi? Bəli, Əhmədxan Bakıxanovun evini gedirdi. Onun evində görmüşdünüz, onun musiqi alətləri var ki? Bəli, görmüşəm, hamısını görmüşəm. Elə oldu ki, biz, mən dedim ki, gedək xaricdən bu alətləri tapaq. Alətləri hardan başladınız bəs axtarmağa? Usta deyim də, özü Vəşistanı getdik, Qırılsızlarını getdik. Çox yerləri getdi, Gürcistanı getdi, orada vardı alətlər. Mən belə başa düşdüm ki, siz axtarırsınız qədim o türk musiqi alətlərin. Axtarırdı. Bakıya götürdüm özümlə, zəng edirdim, neşir ki, mən alətləri tapmışam. Gəlirəm, bir gəldi şey qabağına, mən qabağımla aeroporta. Dedim ki, eşit mənim, alətləri yarısını tapmışam. Ansam eşitdi ki, alətlər gəlir, bu gəlir, işləmirdir. Bir daha mahnı yazdı, hər eşit, gəl mahnıları yaz, onu yazsa, bunlar düzəldi. Cənnətdir, səfadır Bakımın bağları, hər dərdən şəfadır. Cənnətdir, səfadır Bakımın bağları, hər dərdən şəfadır, əncirin arı var. Qonaqsız darıxar Mənim Bakım bağları Mənim Bakım bağları Hər ağac kölgəsi insana töhfəsi Göstürməz heç kəsi Əncirin arı var Min cürə bar Qonaqsız darıxar Mənim Bakım bağları Konsertləri harada verirdiniz, hara dəvət edirdilər sizi, nə dərəcədə populyar oldu. Sizin ansambl yarandı, bu Rəşid bəstəkar idi, özə ki, yaxşı mükəmməl təsir görmüş bəstəkar və o biri ansambl rəhbərlərindən fərqlənirdi. Siz də geyimizlə, kecimizlə, çalğızlə, hamısından fərqlənirdiniz. Və bu subu da belədir ki, burada həsəd, paxıllıq, qübdə, belə rəqabət, belə şeylər də çıxır. Vardı mı belə şeylər? Edirdilər, bəli. Bəli, məsələn, bursa ansamblarında adlarını çəkmirəm, rəhbərləri deyər, onudur, onudur, biyabırçılıqdır, götürüb, durur ayağa. Ansamblın eziyyətini çoğuruyuz, biz sonra çalıb etmirik. Demək olar ki, bizim çox adamlar xoşlarına gəlmirdi. Yox, xoşuna gəlmir başqa şeydir. Xoşuna gəlmir, bəyənmirsən, bu sən baxırsan ki, səviyyəsi aşağıdır, zövqüd aşağıdır, oca repertuarı pisti bəyənmirsən. Bir də var, bəyənmirsən ona görə ki, sənin paxıllığın gəlir. Bunun hansı bəyənməməkdən idi? Bunlar bəyənməməyi mən bilmirdim də. Bilərsiniz, boynunuzu alın. Paxıllıqdır da, əlbəttə paxıllıqdır. Paxıllıq idi. O vaxt biz, nə mənim adım vardı, nə Rəşidin adı vardı. Biz belə adicə insanlar idi. Hələ yəni adicə, mən demirəm. Adicə insanlar idi. Bu nətər adini demirsiniz, mədəniyyət işçisi, əməkdar mədəniyyət. İndi, indi görürsən ki, onlar digirdirər. Biz də daha
danışmıyordu. Rəşid nə deyirdi? Bu şeyləri məsələn danışırdı, o deyirdi mən bəyənmirəm. Biraz görkür, səbri də varmış hər o. Çox, çox, çox. Rəşidin, o hələ söz danışanda deyirdi, da, problem, problem. Bir de bunu deyirdi, qısardı, sonra çıxardı, dedi, sizi danışma. İndi biz Maestro Niyazi ilə rəhmətli ilə yaxın olmuşuq da, mən onun bütün da xasiyyətin, davranışların, incəliklərinə qədər bilirəm. O xarakter sadə adam deyirdi, o mürəkkəb adamdır. Və mən məsələn onun içərisində məsələn bir şey bəzən o prinsipə düşəndə axıra qədər gedirdi istənilən məsələdə, bəzən hətta lap sonra görsə də ki, yaxşıdır, bəzən etiraf eləmirdi. Amma görəndə ki, məsələn oradan da bir tərs münasibət var filan. Rəşid düzəltmişdi, bilirdi yaxşıdır. Amma məsələn işində siyasət də varmış. O çalışırmış ki, işinin ya bir bəyənməyə bilərdi, başa düşürdü, yenilik yaradı, bəyənməyə bilərdilər, ilk addımda yaxşı qavramaya bilərdilər. O mübahisə eləmirmiş, sadəcə bir daha birini göstərirmiş, daha birini göstərirmiş ki, yavaş-yavaş adət elətdirsin və dəyişsin onların dünyaya görsün. Məsələn, Maestro Niyazidə görsün, bu cürə dəyişib də. Biz 7-8 mahnı hazırlamışdık onun üçün, onun üçün bəkmiş eləmişdik. Özü də meşkimiz belədi, xor da oxuyurdu. Dururdu ayağa, ayaq üstü biri oyan gedirdi, beri gəlirdi. Öp, qalıb qalmış belə, Niyazi. Öp, də, neyiniz olsun? Televizora necə oldu çıxdınız? Televizora biz Bəxtiyar Vahabzadə ilə çıxdıq. Heç yazımdan çıxmadık. Birinci dəfə televizora Bəxtiyar Vahabzadəni götürdük, danışdın da, necə olub, necə olmayıb. O danışdı. Bəxtiyar sizin haqqınızda danışdı? Bizim haqqımızda danışdı. O Bəxtiyar müəllim, Bəxtiyar Vahabzadə. Çox vaxt gələrdi bizim meşkdə oturardı. Biz də meşk edirdik də, ansambulda. Ses, küy alıb. Mən deyərdim ki, mən gedərdim. Deyərdim, Bəxtiyar mənim baxışım, biz söz söhbətinizi qutarırıq. Mən sonra biz sonra, dedi, hələ danışırsa, mənə dedi. Belə olmasın, mən bundan feyiz alıram, yazıram. Mən bundan ilhamlanıram, yazıram. Söz iş yüzü olur. Getmiş ki, öyle. Mən burada yazıram. Bu belə bir söz. Rəşidin taliyindəki o bir balaca bir mərhələ də oldu ki, göndərdilər, getdi istirahətə. Deyəsən, siz də orada istirahət eləmişsiniz. Hə, danışın da, necə istirahət eləmişsiniz, necə getmişsiniz. Orada görkür vəziyyət öz yaxşı olub, yadınızda ilzat qalmayıb sizin. Yox, orada bizə hörmət edirdi. Oradan da hörmət edirdi. Hər şey. Biz sonra Rəşidin yoldaşı. Yox, indi biz deyir, hörmət edir, hamı elə biləcək, indi bilməyənləri kurortaza da getmişiz. Deyir, danışın əhvalat əvvəldən. Əvvəldən ki, bir gördüm KGB çağırır. KGB çağırır ki, məni, sonra Rəşidi, gəlin, siz pul alırsınız, neyiniz? Biz də pul almamışdik. Sonra bəraat edirə bizə. Qoydu boynumuza, gitsiz götürmüşsünüz pulu. Deyəm, ara, biz hani bu pul? Gülə-gülə, hələ, bizə 8 il iş verdilər. Mənə də, Rəşidə də, ikimizə də. Başqa kim tutuldu? Heç kim. Hər ikimiz. Bir də vardı o klanəçələrin administrator, onu da belə icbari iş verdilər. Ki, sən neçür araya girirsən, belə isə. 8 il iş verdilər. Bizi yaxşı yeri buradır ki, biz bir yerdə, hələ oldu ki, payıda bir yerdə düşdük. Mənə Rəşid, səhər bizi kanuna göndərdilər. Harisə. Onun məni fitaroya, onun da 11-ci qalını. Biz səhər kimi yatmırdık mənəşirlə. Başladı operadan danışmaq. Biz sildik ki, bu ansambulla opera düzəldik. Opera düzəldik və yaxşı da etmişdik. Ya. Səhər kimi biz operadan biz başladık danışmağa. Ona biz içərdik ki, sonra bir də ayrıldı gəlirdi. Biz burdik hələ opera. Deyər şey. Səhər oldu, məni göndərdilər iftaraya, onu göndərdilər 11-ci. Bu belə oldu. Sonra bizə bir nəfər Rus gəldi bizim yanımıza, ora, türməyə. Məndən soruşdu ki, yaxşı, sən nə adı planlısan, sən neyilmirsən, bu ayınlamırsan, hələ biri olalı biz yatırdı. Deyirəm, əbəlam, mən pul zatı almamışam, bunlar düzəltmədi bunlar hamısı. Bunlar sən Rus'san, sən inanarsan, get bunları araşdır. Biz haradan, biz pulağına uğrayırız. Biz bəstəkarıq. Bu, obrisi bəstəkardır, mən də onun köməkçisi. Biz musiqi ilə əlləşirik, musiqi ilə şeylik. Axır ki, nə adı, biraz dindirdi məni bu yana, çıxıb getdi. Sonra gedib Rəşidin yanına gedib orada. Rəşid dedi, bizim üçün düzəldiblər də. O da... Sonra çıxıb gedib Moskvaya.
çıkıp gidip. Bu niye gelmişti? Belki Reşit bir şikayet zat gönderipmiş Moskova'ya. Gelmişler de. O göndermişti, yoldaşın demişti. Sağ olsun, çok sağ ol Seyit Hanım. Ha, o göndermişti. Yoldaşın neydi kısası? Ben böyle gördüm ki onun yoldaşı böyle faal kadındı. Çok, çok faaldı. Çok. Jurnalistti de, böyle de jurnalist o. Çok faal kadındı. O göndermişti. Sonra bir üstünden 10 gün keşmedi. Belki bir ay keşmişti. Bir gün çağırdılar beni yukarı. Reisin yanına. Dedi, sizi işinizi tamam olur da biz bırakırız sizi. Ne kadar yattınız orada? Bir yıl, 9 ay ben olardı. Ben olardı da. Ne inirdiniz orada? Ne yiyip içirdiniz? Ve günleriniz nece geçirdi? Ne çalıp okuyurdu? Orada yemekler bilsen, biz olay yemeğini yemirdik. Orada Adden'in otağım vardı. Benim otağım vardı. Kulüpte direktör idim orada. Kansı teşkil edildi, kino teşkil edildi, ayrıca bir otağım vardı. Hem de benim için oraya yemeği zaten götürürdüler. Yiyirdim, tek kalırdım. Hiç mi yandım? Bu yazık Reşit ne yiyirdi? Reşit derler. Reşit biraz elimiydi o işi. Bir tane tahtaya böyle tahtı götürmüştü. Onun üstünde piyanoyla şekil çekmişti. O işe zaten girdi, işleyirdi orada. Piyanoyla şekil çekildi. Onun üstünde oturup mahnı yazırdı. Ses çıkmıyor ha. Beyninde çıkırmış da ses. Beyninde çıkıyor. Onun üstünde oturup mahnı yazdı. Mezun, memçanızdan zeng geldi. O sıdı bir daha kaşay mahnı düzeltmişim. Ona dedim neyle dedi tahtanın üstünde. Ha, çok böyle tahtanın üstünde. Bunun evveli şeyler neredeşirdi de. O opera kaldı kamerada yoksa sonra neyse. Opera biz şifahı danıştık de. Başa düşürem de sonra neyin nedir? Çıkanla... Sonra ona elemedi. Dedim de şüphesiz bunu hava başlayıcı. Başlayıcı. Biz hani tezi sezi sili başlayan Reşit ağlamı kör edi. Niye neler oldu körladı? Gitmişler Gence'ye. Yoldaşını uşağları da hamısını aparmıştı. Ya akşı akşı diye bir şeymişler. Orada onları Muskan'ın üç yıl için direktörü yaşı kabul etmişti. Her şey teşkil etmiş onun için. Sonra kaydan da gelir. Seher yoldaşı işe gidiyor. Bu çıkıp bari gezir, gezir pazara, pazarlık öyle gelirdi. Diyor ki, kızı evde olur. Aa, biraz çay istiyorum, çay ver bana. Yanırım, yüreğim yanır. Özü uzanır, kızı tökülüp çağa, koyup kız olmasına verir. Ki, baba, dur çay hazırdı da çay iç. Onunla gel ki, baba yaktı. İnfarkt olursa yedim. Veririm, infarkt olur. Ben senin anlarım. Size, size bağlı, size bağlı, bağlıdır, bağlı benimle uçağı enem. Hayaller, hayaller, hayal, hayaller. Eğer tanışmayım, sussam, sussam birce gün, birce gün, birce gün, birce gün. Benim de yerime dinem, hayaller, hayaller. Toyum, toyum sizdendir bir serin bulağım. Suyum, suyum sizdendir üşüsem benimle donan. Benimle alışıp yanan hey Allah. Həm söhbətim dəyərli sənətkarımız, kamança ustası Mirnazim Əsədullayevdir. Nazim unudulmaz bəstəkarımız Rəşid Nəsiboğlunu anırıq və onu bilirəm ki, siz ilk gənclik illərinizdən onunla təmasda olmuşsunuz, ünsiyyətdə olmuşsunuz və istərdim ki, xatirinizdə qalanları bölüşəsiniz bugün.
Afar müəllim, Nəsiboğlu ilə bizim tanışdığımız ansamblından olub. Çünki o vaxt mən Baba Salavın ansamblı işləyirdim. 69-70-ci illərdi. O vaxtda bəstəkarlar tez-tez təzə mahnılar yazanda getirib, yəni təqdim edirdilər. Növbə olurdu da. Sonra da bir gəldi, ki, bir cavan bəstəkar var, Rəşid Nəsiboğlu. Amma cavandı. Bir az deyim, çılğın xasiyyətlidir o. Nəsə gəldilər, o vaxt deməli, yeni il şənliyi canlı gedirdi. Canlı gedirdi, bu da mahnı getirib. Çalıb oxumaq lazımdır. Özü də onun elə piyano çalmağı vardı ki, Allah ki, piyanistlər onun yanında yalandı. O piyanistlər çala bilməzdi. Bütün mahnılarını o özü çalırdı piyanoda. Deyirdi, sən durma, özüm çalacağım. İndiyəcə mənim yadımdadır ki, bir dənə mahnı yazmışdı, Zarafat, Zarafat, bir də Zarafat. Onu Elmirə Rəhimov oxuyurdu. Növbəti qonağımız Rəşid Nəsiboğlunu ən incə sevgilərində yaşadan onun qardaşı qızı, jurnalist Afaq Vasif qızı. Afaq, mən əvvəl istərdim ki, o barədə danışasınız ki, təbii ki, ailədə bu barədə dönə-dönə söhbət edirsiniz siz. Mən istərdim ki, Rəşid hansı ailədən çıxdı, hansı kökün üstündə ucaldı, o barədə biraz bilgi verəsiniz. Rəşidin atası Nəsib Əfəndiyev yazıcı olub. İrəvan Azərbaycan Dram Teatrının direktoru olub. Orada piyeslər oynanılıb. Sonra müharibədə iştirak edib. Müharibədən gələndən sonra Viyana Gecələri romanını yazıb. Anası olub Dil Ədəbiyyat müəllimi 132 nömrəli məktəbdə zavuç işləyib. Yəni ziyalı bir ailədə olub. Bakıda doğulub. Musiqi ilə, yəni, bilmirəm, yəni ki, bizim ailədə yox. Rəşidə qədər musiqi ilə heç kəs məşğul olmayıb. Görünür, ilk istedad bəlkə də nə vaxtsa kimdəsə olub, amma musiqiyə həvəs ancaq Rəşidə olub. Yəni, bədii istedad, yəni sənət istedadı hər halda nəslin qanında varmış da. İndi mən rəhmətli atanızla yaxın münasibətlərim vardı, bir yerdə işləmişik Akademiyanın Şərqşünaslıq İnstitutunda. Görür ki, o istedad Rəşiddə başqa şəkildə üzə çıxıb, amma musiqi, rəssamlıq biraz belə özünə məxsus istedaddır. Nəsildə, qanda haçansa olmasa, bu heç vaxt üzə çıxmır. Görür ki, bu nəsildə də varmış və bu, ümumiyyətlə, Rəşidin musiqi ilə maraqlanması ilə ailədə nə söhbətlər gedirdi, necə oldu ki, məsələn, musiqiyə bağlandı, getdi musiqi təhsil almağa, gedə bilərdi o da ədəbiyyat oxumağa, digər belə bir şey də? Ha, mən bilirəm ki, yəni nənəm danışırdı bunu ki, Rəşid orta məktəbdə oxuyanda 5-6-cı sinifdə özü İsrar edib ki, mən musiqilə məşğul olmaq istəyirəm. Mahnılar oxuyurmuş, qəşəng səsi var imiş. O zaman bizim qonşumuz Şəmsi Bədəbəyli ilə biz qonşu olmuşuq içəri şəhərdə. Şəmsi dayı da yəni, qulaq asıbmış səsinə, o da yəni, dəstək verib ki, bəs bu uşağı mütləq musiqiyə qoyun. Elə olub, yəni ki, çətinliklə bir piyano alıblar.
Əvvəl deməli evdə piyanino yox imiş. Bax, bunu da danışırdı ki, piyanino yox imiş. Hansısa bir uzaq qohumun evində piyanino çalmağa gedirmiş. Sonra amma konservatoriyaya girəndə artıq evdə piyano var imiş. Yəni həvəsi olub da uşaqlıqdan onun musiqiyə həvəsi olub. İndi təəssüflər olsun ki, tale ilə gətirdi ki, biz belə yaxın münasibətimiz olmayıb, tanışdığımız olmayıb, əlaqəmiz olmayıb və olsaydı təbii ki, mən o zamanlar nəsə mütləq yazardım da, veriliş hazırlayardım da, amma odur ki, müxtəlif insanların xatirəsi əsasında, yaddaşlar əsasında Rəşidin obrazı mənim düşüncəmdə formalaşır və onun Azərbaycan musiqisinə, yəni ömrü də elə bir uzun ömür olmayıb, qısa ömür olub, çox işləri görə bilərmiş və çox faydalar verə bilərmiş. Amma o gördüyü işlərin bəhrələri mən izləyəndə, içərimdə təhlil eləyəndə, ayrı-ayrı adamların illər boyu danışdırmışam, dönə-dönə verilişlər hazırlamışam, xatirələr eşitmişəm, o xatirələrin içindəki Rəşidi gözümün önünə gətirəndə onu da görürəm ki, Rəşid biraz belə qəliblərə sığmayan adam olub. Əgər bir insan istəyirsə ki, hamının görmədiyi bir işi görsün, nəsə bir yenilik eləsin, demək bu çərçivələri sındırır. Çərçivələri sındırmaqsa həmişə müəyyən müqavimətlərlə rastlaşmaq deməkdir, müəyyən maniyələrlə üzləşmək deməkdir. Nə dərəcədə bunlar olub Rəşidin ömründə? Ailə qurduğu xanım metis idi, yarı rusu idi. Onlar televiziyada işləyirdilər. O, deməli, konservatoriyanı qutarandan sonra Azərbaycan televiziyasında işləyib, musiqi şöbəsində işləyib Rəşid. Svetlana xanım da o zaman, o da gənc, yəni eyni yaşda gəliblər televiziyaya, o da işləyirmiş redaksiyaların birində, orada tanış olublar işdə. Nə, hansı illərdə işləyib orada? 70-ci illərdə. 70-ci illərdə. 100% mən, çünki mən 70-ci illərdə tələbə vaxtı. Mən artıq Azərbaycan televiziyasında verilişlər aparırdım. Sadə özə bir veriliş yox, ayda bir 5-6 veriliş apardım. Hamısı da belə canlı efirə gedən verilişlərdir. O zaman mən çox belə intensiv şəkildə gedib gəlirdim. Yəqin ki, bəlkə də mən elə üzdən o vaxtı tanış olmuşam, bəlkə yaxın münasibətlərimiz olmuyor. Amma yeri gəlmişkən, mən burada bir aldakı Svetlana xanımdan söz düşüb. Bu insanın həyatında qadının həyat yoldaşının vacib əhəmiyyəti var. Həm də səni biraz dərk eləyən, sənə ruhən uyğun olan bir adam. Çünki Rəşid bilirəm ki, bugün də Svetlana xanım üçün sağdır, bugün də onun irsiyin adın yaşatmaq üçün işlər görür, amma vaxtında da o zaman ki, indi yəqin o sual verəcəm, danışacaqsınız, o zaman ki, məsələn, Rəşidi həbs eləmişdilər, Azərbaycanda da o sovet dövrü idi, bu məsələnin həllində şikayət elədiyin təşkilatlar, orqanlar bir haya gəlmirdilər. O zaman məsələn elə onun rus olmağı, Moskvaya müraciət eləməsi, rus olmağı və Moskvaya müraciət eləməsindən əvvəl necə müraciət eləməyi bacarması, çünki jurnalist idi, savadlı bir adam idi. Kömək olub ki, o 8 il iş almış adam il yarım keçəndən sonra azadlığa buraxılıb. Bu sadə bir iş deyil. Və ona o xanım nail olub zamanında və azadlığa çıxandan sonra da hər halda gəlib Rəşid Bekar oturmayıb, yenə iş görüb, yenə yazıb. 5 gündə yaşayıbsa, 15 gündə yaşayıbsa, 1 ildə yaşayıbsa və bu ildə nə iş görübsə, hamısı yalnız Rəşidin yox, həm də adının xidmətidir. Ona görə belə insanları, yəni o insanlar ki, xeyirxahlıq eləyiblər, söhbət Rəşiddən getmir, ərinə elədiyi yaxşılıqdan getmir. Faktiki olaraq Azərbaycan mədəniyyətinə yaxşılıq eləyib. Bir insan olaraq insanı borcun yerinə yetirib, odur ki, belə adamların gərək dəyəri verilsin. Ona görə mən səni əsas söhbətdən ayırıb məsələyə qayıtdım. Qaydaq ora. Amma tamamilə düz deyirsiniz. Yəni, onları birləşdirən görünür yalnız sevgi deyildi, həm də dostluq idi. Belə olmasaydı, təbii ki, Svetlana, yəni, Rəşidin arxasında doğrudan bir dağ kimi durdu. Nəinki o vəkillərlə burada işləmək, bütün məhkəmə prosesində iştirak edəmək qadın xeylağı üçün çəti əslində geri də çəkilə bilərdi. Amma tam axıra qədər mübarizə apardı, Moskvaya qədər getdi. O zaman hansı vəzifədə işləyirdi? Kənd Həyatı jurnalında baş redaktorun müavini idi, sonra oldu Vışqa qəzetində baş redaktorun müavini. Və deməli, Rəşidin həbsi məsələsi ilə də, bu cinayət işinin açılması məsələləri ilə də Dövlət Təhlükəsizlik Komitəsi məşğul olmuşdu. Və faktik olaraq həm də özün risk altına qoyurdu. Bu, hər halda sovet dövrü idi və ideoloji sektorun işçisi idi bu. Və ona görə faktik olaraq özün də risk altında qoyurdu ki, zərbə altında qoyurdu, o özün də işlərdən kənarlaşdıra bilərdilər.
Tamamilə doğrudur. Yəni əslində onu izləyirdilər də, özünün danışıqlarından da bilirəm ki, o zaman DTK-nın yəni bütün çirkin əməllərini Sovet dövründə bəllidir. Yəni bunları bilirik ki, belə şeylər olub. Svetlana danışırdı ki, məni izləyirdilər, telefonlarına qulaq asırlar. Bütün bunlara baxmayaraq, yəni o doğrudan əsl mərd qadın kimi o Rəşidin arxasında dayandı və axıra qədər mübarizə apardı və qalib gəldi. Yəni Xrenikovun köməyi ilə o bəraət alındı. İstiri Ali Məhkəməsi işə baxdı və cinayət tərkibi olmadığına görə o adamı azadlığa buraxdılar. Ötürənlər, günlər, aylar, fəsillər daha gözəl, daha xoş gəlirlər. Siz ey cavan, siz ey xoşbaxt nəsillər, yol verin, yol verin, əskər gəlir. Bir əskər ki Bakıdan uzaq Berlinə qədər vaxtsız ölümlə qalan gələ gələ üz-üzə həyat həyat bəxşidir bizə Hayat, hayat, başını bize. Televiziyadan sonra Filarmoniyada Sevgilim adlı bir ansambl yaradır, estrada ansamblı olur. Tamamilə yəni qərb yönlü musiqilər, mən yadıma çox təəssüf ki, o mahnılar zapislərin heç biri, o yazıların heç biri qalmayıb, çox təəssüf. O vaxt canlı olurdu konsertlər, televiziyada onların çıxışları olurdu, amma tam belə estrada səfkili, milli demək olar ki, orada sırf belə də yüngül estrada mahnılarıydı. O şəkildə idi o ansambl. Və sonra onun birdən-birə, yəni folklora qayıtması, birdən-birə milli köklərə qayıtması əslində ailədə təəccüblə qarşılandı. Çünki Rəşid rus dilində təhsil almışdı, konservatoriyanı rusca bitirmişdi, ətrafı rus dilli gənclər idi, yəni o dövrün zamanına uyğun da o silaqa bir həyat tərzi gəncliyi o şəraitdə idi. Amma görünür içində o milli kimliyə bir sevgisi varmış ki, o müəyyən yaşdan sonra üzə çıxdı və o irsdə məşğul olmağa başladı, folklorla məşğul olmağa başladı. Yəni, bu ailənin kontekstini götürəndə indi mən rəhmətli Vasim əlindən tanıydım. Bunun xasiyyətini, davranışını bilirəm. Atasına bu daha çox oxşayır da, bütün elə yaradıcılığı ilə də, belə o ənənəviliyi ilə də filan da. Amma görürsən, bu tamam ayrı bir istisnaydı da. Hə, o istisnaydı. Məsələn, onun geyimi də fərqli olarmış. Axı, çünki digər qardaşlar Bakı Dövlət Universitetini bitirmişdilər. O ənənə ilə, ənənəni davam etdirdilər. Doğru deyirsiniz. Konservatoriyada görünür mühit də başqaymış, dostları başqaymış. Biraz fərqlənirdi, yəni öz mühitindən, ailəsindən də fərqlənirdi, amma o yaradıcılığının müəyyən dövründə yenidən o kökə mədəniyyətə, milli mədəniyyətə qayıtdı. İndi bu Rəşidin həm də bəxti gətirib də, onun dövrün özü biraz başqa dövrüdür. Biz hamımız o dövrün övladıyıq da, həm də tələblər də başqa idi. Bilirdin ki, məsələn, sənin efirdə səslənən hansısa musiqinə, yayılacaq hansısa əsərinə münsif olaraq qiymət verəcək insanlar var və bunlar da adamlar deyillər. Bir də ki, özü də Cövdət Hacıyevin tələbəsi olmuşdu, böyük məktəb keçmiş bir adam, yüksək zövq sahibi idi. Həm də o müasir damarı tuta bilən bir insandı. İçərisində o klassik bilgi ilə müasir damar və o birisi tərəfdən də birdən-birə bu birisi milli hissiyatda oyanır. Bu da çox əlavə bir dəyərdir, göstəricidir. Amma hər halda məni maraqlandıran bir başqa məqam var ki, məsələn, o baxdın o gətirməsini bir də o mənada görürəm ki, məsələn, Mirzə Babayev vardı. Limanda gözəl mahnıdır.
Ama limanda mahnısın Mirza Babayev yok bir başka bir adam oxusaydı bu təsir olmazdı ki yaxud bir neçə başka mahnılarında oxuyub. Görürsən tamam ayrı bir ve Mirza Babayev için de mahnılar göydən düşmüş bir ki o sırf estrada mühendisiydi. Ve bu da görür ki estradanın sırf ruhunu tutabilen bir eser yaranıb bir yok bir neçə eser yaradı. Ve onları da el oxuyub ki heç kimin ta cesareti çatmayıb ki onları ondan sonra oxumağa. Oxuyurlar dönür xalq mahnısını oxuyur. Başa düşürsən bu var. Məsələn, Nəcəba bu qədər o mahnılar ki belə sevildi, çox böyük haki doğurdu, o istiqamətdə davam eləmədi. Həm belə düşüncəni bilmək istəyirdim, həm də Rəşən əsərləri ilə bağlı. Nə danışırmış, nə deyirmiş, onlar da mənim üçün maraqlıdır. Mahnılarını çox sevirdi. Ümumiyyətlə, musiqi onun həyatıydı. Məsələn, o bizim evə gələn kimi dərhal piyanino çalırdı. Yəni, Salam Məlikdən, atasının anasından, yanan arxasından mütləq, yəni o ilk salamlaşmağı, evə gəlməyi, evin havasını tutmağı mütləq musiqi ilə olurdu və hər dəfə. Sonra uşaqları balacaydı, xanımı işdə gücdəydi deyə onun bütün musiqiçi dostlarını bizim evə gətirirdi. Mənim anam evdar qadınıydı. Yəni, biş-düş bizdə evdə həmişə buna, bu işlə məşğul idi. Ona görə bütün onun demək olar o mahnılarının da məşqinin bir çox mahnıları ilə bizim evdə məşq olunub falan. Yəni, çox musiqini sevən bir adamıydı. Niye taleyi belə gətirdi? Yəni indi o taleyin elə gətirməyin də deyək də. İndi hər halda bu burada cürbəcür versiyalar ola bilər. Hər halda indi bu ailədə izah olunan versiya nə idi ki, bunun həbs olunması ilə bağlı onu da bilmək istərdim də. Hər halda bu da bir yaşamaq haqqı olan bir versiyadır. Bilək bu da ortada olsun. Özünün söylədiyinə görə ansamblin xaricə səfərləri başlayandan sonra irs elə bilir burada populyarlaşandan sonra Bakıya gələn ilk xarici qonaqlar mütləq çəhər şəhərə gedirlər və irsin konsertlərində iştirak edirlər. Bu bir ənənə halına almışdır. Çünki yeni bir yaranan bir şey idi. Gələn qonaqların da əksəriyyəti dəvət edirlər. Yəni nazirliyin xəttinlə gələn qonaqlar idi və dəvət edirlər bir çox xarici ölkələrdə olmuşdu. İtaliyada La Scala-da oxumuşlar, orada qızıl medal da almışlar. Yəni o səfərlər ərəfəsində özünün dediyinə görə onu KGB-yə çağırırlar və çox açıq şəkildə sən bizə işləyəcəksən, kim orada neyinir xaricdə özünü necə aparır, neyinir bunu gəlib deyəcəksən, belə söylüyürlər. O da çox çılğın təbiətli adam idi, yəni bəstəkar idi, o məmur deyildi, yəni heç vaxt başının üstündə dayanan biri olmamışdı. Azad ruhlu bir insan idi, ruhən azad idi. O da bunu qəbul eləmir, orada imtina edir ki, hətta yamanlayır da ki, siz nə cəsarətlə mənə belə bir şey təklif edirsiniz. Və sonra eyni ilə həmin məsələn gəlib evdə danışdığı həmin hadisəni bir çox yerdə danışır. Bir çox yerdə danışır. Biraz dövrdə ilə dövrüdü, yadınıza gəlir, yəni artıq biraz aşkarlıq, biraz belə müstəqil, milli belə xüsusiyyətlərin cücərməsi falan nəsə görünür. O da bir inqilabçılıq idi ki, bu onu açıq şəkildə hər yerdə deyirmiş. Amma bu təxminən hansı ildir? Bu artıq 80-ci illərdir də, 82, 83, 84, bax o illərdə, 80-ci illərin əvvəlləri. Belə söyləyirdilər ki, bunun çox yerdə danışmaqları, həmin o hadisəni danışmağı gedib kimlərinsə qulağına çatıb və fikirləşiblər ki, bunu nə cür susturaq. Bilmirəm nə dərəcədə doğru versiyadır, amma bu bir versiyadır. Özünü söylədiyi versiya bu idi ki, çox güman idi ona görə onu susturmaq istədilər. Və susturanda da, yəni ki, belə bir, necə deyim sizə, uydurulmuş bir şərlə, iftirayla. Çünki iftira şəhər olmasaydı, o zaten sonradan bəraət ala bilməzdi. Yəni, cinayət tərkibinin olmadığı əgər sonra söylənilibsə, deməli, doğrudan da yox imiş. Belə bir şəraitdə onu yəni, həbs elədilər. O vaxt yəni, doğrudan ictimaiyyət həmin hadisəyə münasibət bildirdi. Mənim yadıma gəlir Tofiq Quliyev, Müslüm Ağamayev, Rəşid Beybutov, Ziya Bünyadov, kimlər, yəni tanımış insanlar onun Rəşidin günahı olmadığı barədə, yəni o da böyük bir cəsarət idi. Amma bir şey də var ki, yəni həmin dövrdə gündə bəstəkarı tutmurdular ki, bəstəkarın tutulmağı da bir hadisə idi, pis hadisə idi, amma hadisə idi və ictimaiyyət ona münasibət bildirdi. Onlar yəni yazılı bir müraciətlə yazılı bir vəsatət qaldırdılar, məhkəməyə müraciət edədilər ki, biz bu adamı nə cür tanıyırıq və onun cinayət edəməyinə inanmırıq. Yəni, o sənədə də imza atmaq xüsusi cəsarət istəyirdi və görünür, inanmışdılar ki, ona imza atdılar.
Benim aklıma bir versiye gelir. Mümtaz'ı bu versiyanın bir elmi bir ihtimala dönmesi için Görkir yalnız Azerbaycan çerçevesinde yok. Diğer o zamanki müttefik respublikalar üzere de eyni zaman kesiğinin tehlili lazımdı, faktarı lazımdı. 80'ci illerin evvellerinde artık o prosesler süratlenirdi eserinin dağılmasıyla bağlı. Ben bu meseleleri bilirim. Çünkü o vaxt talihle getirdim. Ben 85-86'cı illerde SSRİ Dövlət Təhlükəsizlik İdarəsinə rəhbərliyi eləyən ən mühüm rəhbərlərdən biri ilə müsahibələrim olmuşdu. Söhbətlərim, müsahibəm deyəndə belə əlimdə mikrofon müsahibə almırdım. Belə çox yaxın bir məclislərin içərisində söhbətlər. Və bunlar da çox əqidəli insanlardılar. Və etiraf edirdilər ki, dağılmaq üzrədir. Hər şey içərdən dağıdırlar bunu. Məndə belə bir versiya yaranır ki, içərdən dağılmağın da yollarını bilirdilər. Müxtəlif istiqamətlərdə iş görmək olurdu. Məsələn, içərdən dağıtmağın yollarını xaric bilirdi. Məsələn, bunlardan biri idi ki, görmüşdülər Xruşçovun zamanındakı bu ədəbiyyat, mədəniyyət adamlarına qarşı nəsə bir kəskin hücumlar eləyəndə, onlar da hamısı qalxırlar buna qarşı. Mən Yevtuşenko, Rajdestvinski zat, bu məsələ vaxtı ilə olmuşdu axı, bu Otçepeli, o ilıqlaşma qutaran dövrdə belə şey olmuşdu. Azərbaycanda da indi mən fikirləşirəm, məndə şübhələr yaradır. Məsələn, bəstəkarı tuturlar, qeyri-ordinar bir hadisədir, gündə rast gəlinməyən bir şeydir və bir çərçivələrdən qırağa çıxır. Bəstəkar rolda məşhur adamdır xalq içərisində. Oradan, məsələn, mənim xatirimə gəlir ki, kooperativ mənzil almaq istəyirlər. Aydın məsələ idi, hamı müəyyən qədər əlavə pul verirdi, rüşvət verirdi filan, işi düzəlsin. O dövrdə, məsələn, baba Mirzəyev, baba Mahmudoğlu və Eyvaz Həsənov, bunlar ikisi həbs olundular. Nə var, nə var, ev almaq istəyir. O birisi tərəfdən bizim böyük tanınmış yazışımız, demək, Əbülhəsənin oğlu, Çingiz Ələkbərzadə həbs olundu və indi bu üzdə olanları deyirəm də başqalarda. İndi bu əgər bu versiyanı biz araşdırsaq, bu versiyanın izi ilə ki, bu model ki mənim ağlımdan indi keçir, məsələn, Belarusiya da necə imiş? Ukrayna da necə imiş? Rusiyanın özündə, əgər görsə, eyni zaman kəsində bu 80-ci illərin əvvəlləri artıq yəni ki, o 85-86-ya doğru ki, birdən-birə Qarbaçov aşkarlıq yaranmadı ki. Bu addım-addım içəridə bu artıq bu proseslər gedirdi və bunu o dağılmağı müxtəlif səmtlərdə hazırlayırdılar ki, biri də bu ola bilər. Bu, mən belə çox dərinə getmişəm, çox böyük məsələni qoyuram, bir qloballaşdırıram. Amma o versiya varsa, niyə bu versiya ortada olmasın? Ona görə deyirəm, bu da bu dediyim tarixdə qalsın. Qaydaq Rəşidə, demək 8 il iş verilmişdi amma biraz 8 ay çəkəndən sonra indi qaydaq oradakı xanımının xidməti və o zaman hər halda şikayətə baxan orqanların da olmasının əhəmiyyəti işin gördü də. Xanımının xidməti çox böyük oldu. Yəni, Çıxdana xanım özü söylüyürdü ki, burada Moskvaya gedəndə onu necə izləyirmişlər, necə mane olurmuşlar onun getməyinə, bilet almağına qədər, yəni o şikayətlərə getmək üçün Moskvaya getdi özü. Getdi Xrenikovun qəbuluna, Rəşid Bəstəkarlar İttifaqının üzvü idi, o zaman axı eyni ittifaq idi, SSRİ Bəstəkarlar İttifaqının üzvü idi. Və Xrenikovun qəbulunda hamısına danışıb ki, bax, belə, mənim yoldaşımın heç bir günahı yoxdur. Xrenikov ona kömək elədi. Xrenikovda maraqlı bir hadisə danışıb ona, bilmirəm, eşitmisiniz yoxsa yox. Xrenikov söyləyib ki, bir dəfə onun bir əsəri səslənəndə, gənclik illərində, hansısa əsəri səslənəndə Üzeyir bəy onun həmin əsəri müdafiə edib. Müzakirə imiş, nə imiş, belə bir şey. Üzeyir bəy Moskvada olub və onun əsərini müdafiə edib ki, yaxşı əsərdir. O hadisəni danışıb Xrenikov Svetlanaya və söyləyib ki, mənim Azərbaycana bir vicdan borcum var. Yəni, mən o vaxt onlardan, sizin millətdən bir yaxşılıq almışam, mən o borcumu qaytarmalıyam. Və buna görə bu məsələyə mən göz yuma bilmərəm və tam vicdanla yanaşmışdı doğrudan da. Yəni, xanımı doğrudan, yəni ki, SSRİ Ali Məhkəməsinə müraciət etmək o vaxt hər adamın işi deyildi, o onu bacardı. Həm jurnalist olduğuna görə qapılar açıq idi, nisbətən yolları bilirdi. Həm dediyiniz kimi o milli məsələ, mənsubiyyət, həm də ki, Xrenikovun da oradan məsələyə vicdanla yanaşmağı öz işini gördü. Qaydandan sonra əvvəlki Rəşid idi, yoxsa biraz fərqli Rəşid idi? Tamamilə başqa Rəşid idi, tamamilə sınmış, aydın məsələdir ki, heç bir günahın olmadan səni tutsunlar və bəstəkar bir adam, piano, konservatoriya, yəni bu mühitə öyrəşmiş bir adam və birdən-birə həbsxana həyatı təbii ki, sınmışdı.
tamamen sınmıştı. Ve yaradıcılıkta? Yaradıcılığında onun tamam başka bir sayfa açıldı. O ilahileri işlemeye başladı. Bu Azerbaycan musikisinde köhnə janrlardan biriydi və sonra bilirsiniz Sovet dövründə yəni ilahilər tamamilə qadağan olmuşdu. Amma o ilahiləri işlədi və Azərbaycan televiziyasında səhv eləmirəmsə 2 konsert də ilə yazıldı lent halında öz ifası ilə, öz təqdimatı ilə köhnə qədim ilahilər, dini musiqilər, yəni bunları da bərpa eləmək elə bil ki, bu da bir son borc idi onu. Elə bil hiss edirdi ki, ömür qısadır. Nəsə bunu da elədi. Xatirələr ötəllədi, yada salar xatirələr könlümüzü oda salar. Xatirələr uzaq uzaq, yaxın ovuc ovuc. Min dastanı hatireler yakın gelin, akın gelin hatireler, hatireler. O sahildə dayanan, o düşünən və bizi də yalnız məhəbbət düşüncələrinə deyil, ümumən həyatın saysız sualları boyunca fikirləşməyə çağıran bəstəkar Rəşid Nəsiboğludur. Qısa həyatı içində şimşək kimi parlayıb sönmüş, ona nəsib olmuş ömür möhləti içərisində bənzərsiz bir gözəllik dünyası yaratmağı bacarmış bəstəkar Rəşid Nəsiboğlu. Elə bir gözəllik dünyası ki, həmişə təzədir. 10 illər ötsə də köhnəlməyəndir. Artıq daim yaşayacaq mənəvi sərvətlərimiz sırasına qatılmış incilərdir. Ən azı bizə etdiyi bu yaxşılığa, bu yadigarlarına görə onu unutmayaq. Daim minnətdar sevgilərimizlə anaq. Hörmətli dinləyicilər, axşam görüşlərinin unudulmaz bəstəkarımız Rəşid Nəsiboğluna həsr edilən buraxılışı sona çatır. Mən hamınıza uğurlar diləyirəm, salamat qalın. Verilişi Rəfail Hüseynov hazırlayıb. Səs rejissoru Cihangir Əlioğludur. Alnı açıq üzü ağ, deyək gülək alnı aşıq üzü ağ deyək gülək danışam. Toplansın böyük uşaq axşam görüşlərinə, axşam görüşlərinə. Hər könüldə bir bahar gəlsin dostlar tanışlar. Gəlsin nəğməli quşlar axşam görüşlərinə, gəlsin nəğməli quşlar axşam görüşlərinə, axşam görüşlərinə. Yüz beş
105 FM Azerbaycan Radyosu. 105 FM Azerbaycan Radyosu. Əziz dinləyicilər, Azərbaycan kino filmlərindən xor və rəqslərə qulaq asın. Her gün sularken yara yara, bir gece gelirik biz buralara. Azerbaycan Radyosu. La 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 la